hakimiyyətsizlik, özbaşınalıq, xaos, hakimiyyət uğrunda gedən mübarizə, hakimiyyətdə səriştəsiz, qorxaq, satqın, xain insanların yerləşdirilməsi. Bütün bunlar Şuşa kimi şəhərin və digər şəhər kəndlərimizin işğal altına düşməsinin səbəbi olmuşdur. Təsadüfi insanlar hakimiyyətə gəldi. Küçələrdən heç bir təhsil almamış, heç bir dövlət işində təcrübəsi olmayan, heç bir biliyə malik olmayan müdafiə nazirləri, dövlət katibləri, parlament sədrləri, prezident vəzifələrinə yiyələndilər və bunun acı nəticəsini Azərbaycan xalqı çəkdi. Şuşanı müdafiə etməyə söz verən, əks təqdirdə öz başına güllə çaxmağa söz verən o ünsür görəsən indi hansı hisslər yaşayır? Əminəm ki, bu günə sevinmir və onun kimiləri, o vaxt hakimiyyətə can atan AXÇ müsavat hakimiyyətinin tör töküntüləri bizim zəfərimizə onların böyük əksəriyyəti sevinməyiblər. Əksinə peşman olublar. Bizim qələbəmizə kölgə salmağa bugünə qədər çalışırlar. Ermənilərlə əlbir olub bizim zəfərimizi aşağılamaq, ona kölgə salmağa çalışırlar. Məhz onların hakimiyyətdə can atmaları dövründə və o vaxt ki, hakimiyyətin satqın qorxaq olması səbəbindən Şuşa işğal altına düşdü. Şuşanı müdafiə etmək üçün çox da böyük qüvvə lazım deyildi. Siz ki, bunu yaxşı bilirsiniz. Şuşa qalmışdı yiyəsiz və Şuşanın düşmənə təhvil verilməsi xal cəbhəsi üçün, hakimiyyətə gəlmək üçün yol açdı. Baxın, o tarixləri indi, tarixi hadisələri. Bir neçə gündən sonra onlar hakimiyyətə gəldilər. O hakimiyyəti yıxdılar, çevriş etdilər. Şuşanı qurban verərək ki, xalqın haqlı etirazını, necə deyərlər, öz tərəfinə çəkmək üçün Şuşanı qurban verdilər. Ondan sonra Laçını, ondan sonra Kəlbəcəri və ondan sonra keçmiş Dağlı Qarabağ, Muxtar Vilayəti, Ermənistanla de facto coğrafi nöqteyi nəzərdən birləşmişdir.